Astarada yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Səncərədi kəndi ərazisində qeydə alınıb. Rayon sakini Təyyar Həbibov idarə etdiyi VAZ 21015 markalı avtomobillə velosipedlə hərəkətdə olan 31 yaşlı Ramil Məmmədlini vurub. Xəsarət alan Ramil Məmmədli ağır vəziyyətdə Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb və reanimasiya şöbəsinə yerləşdirilib. Hazırda xəstənin vəziyyəti ağır olaraq qalır. Gecə saatlarında Astara rayonunda baş vermiş yol nəqliyyat hadisəsi ilə bağlı rayon Səncərədi kənd sakini 1992-ci il təvəllüdlü Məmmədli Ramil Nağdəlioğlu təcili tibbi yardım maşını ilə təbbin tabiliyində fəaliyyət göstərən Lənkəran rayon mərkəzi xəstəxanasının acil şöbəsinə daxil olub. Xəstəyə zəruri ilkin tibbi xidmətlər göstərilib, reanimasiya şöbəsinə yerləşdirilib. Yaralının vəziyyəti ağır qiymətləndirilir. Faktla bağlı Astara rayon polis şöbəsində araşdırmalar aparılır. Qurban Vidadioğlu, Elgiz Abdurrahmanov, İlqar Mustafayev, Dünya TV.